Başprokuror yanında korrupsiyaya karşı baş mübarizə idarəsi Şirvan şəhərində əməliyyat keçirib. APAK haber verir ki, qanun pozuntularla bağlı daxil olmuş məlumat əsasında keçirilən əməliyyat nəticəsində Milli Arxiv İdarəsinin Şirvan filialının rəisi Hamid Hüseyn və digər idarə əməkdaşları saxlanıldı. Məlumata görə, Şirvan Bələdiyyə və Əmlak İdarələri əməkdaşları arasında da saxlanılanlar var. Başprokurorluğun mətbuat xidmətindən APAK-a bildirilib ki, qeyd olunan məsələ ilə bağlı ictimaiyyətə əlavə məlumat veriləcək.